Havaların isinməsi ilə əlaqədar yollarda iki təkərli nəqliyyat vasitələrinə daha tez-tez rast gələcəyik. Düzdür, Azərbaycanda bu ənənəvi nəqliyyat vasitəsi olmasa da bir çox xarici ölkələrdə adi nəqliyyat vasitələri kimi qəbul olunur. Lakin ölkəmizdə də velosiped həvəskarlarının sayı durmadan artır. Bu isə daha bir məsələni aktuallaşdırır. Velosiped parklanmaları. Daha ətraflı reportajımızda. Sevindirici məqam ondan ibarətdir ki, son illər Azərbaycanda velosipeddən bir nəqliyyat vasitəsi kimi istifadə edənlərin sayı artıb. Düzdür, avtomobil sürücüləri hələ də iki təkərli nəqliyyat vasitələrini yollarda görməyə alışmasa da, günümüzün tələbi belədir. Sağlam həyat tərzi müasir zamanın trendidir. Digər tərəfdən məlumdur ki, ölkəmizə gələn turistlər daha çox məhz velosipeddən istifadə etmək üstün tutur. Turistlərin sayı isə günbəgün artır, deməli mövzu daha da aktualdır. Lakin paytaxt Bakı ilə yanaşı regionlarda da velosiped həvəskarlarının sayı az deyil. Mütəmadi olaraq Azərbaycanın regionlarını velosipedlə gəzən həmvətənlərimiz haqqında məlumatlar alırıq. Odur ki, çəkilişimizə İsmayıllı rayonundan başlayırıq. İsmayıllı sakini Əli İmamverdiyev həvəskar velosipedçidir. O artıq ətrafına 50-dən çox velosiped həvəskarı toplayıb. Bir yerdə gənclər kəndlər arası yürüyüşlər təşkil edir, hətta uzaq məsafələri belə qət etməkdən çəkinmirlər. Bəs rayon yollarında parklanma məsələsi necə yerinə yetirilir? Rayonda odur ki, parklama yeri hazırda yoxdur. İnşallah gələcəkdə gözlənilir. Yəni buna baxmayaraq biz həvəsdən düşmürük və parkda və digər yolun sağ çiynində isə biz öz parklanma işimizi aparırıq. Yəni nə piyadalara, nə də ki digər nəqliyyat növlərinə heç kimə yəni maneçilik olmayan yerdə öz parklanma işimizi yerinə yetiririk. Velosiped həvəskarı deyir ki, paytaxt Bakıdan fərqli olaraq rayonda velosiped həvəskarlarının sayı çox yaxın keçmişdə artmağa başlayıb. Ələxüsus İsmayıllı sakinləri üçün rayonlarında velosiped zavodunun fəaliyyətə başlaması velosipeddən bir nəqliyyat növü və idman vasitəsi kimi istifadə etmək üçün daha böyük stimul deməkdir. Velosipeddən təkcə idman növü kimi deyil, həm də həyat tərzi, yəni məişətdə istifadə etdiyimiz nəqliyyat növü kimi yanaşırıq və buna görə də biz bir qrup yaradaraq təkcə öz üzərimizdə deyil, həm də cəmiyyətimizdə bir növ örnək olmağa çalışırıq. Paytaxta gəlincə Velosiped İdmanı Federasiyasının mətbuat katibi Pərviz Musayev deyir ki, son vaxtlar qadınlar arasında da velosiped sürməyə maraq çoxalır. Məsələn, bu yaxınlarda baş tutan qadınların velosiped yürüyüşündə 200 nəfərdən çox velosiped həvəskarı iştirak edib. Lakin bu cür nəqliyyat vasitəsindən istifadəni əngəlləyən məqamlardan biri yollarda velosiped zolaqlarının olmamasıdır. Velosiped parklanmalarına gəlincə, velosiped parklanması işinə belə deyək, Bakı şəhərindən başlanılıb. Bakı şəhərinin təxminən 7-8 yerində velosiped dayanacaqları quraşdırılıb. Bundan başqa, yəni bir çox şirkətlər, xüsusən hardakı belə deyək, xarici şirkətlər, hardakı daha çox xarici və əcnəbi vətəndaşlar ki, o qurumların qarşısında da onların özləri tərəfindən müəyyən velodayanacaqlar quraşdırılıb. Federasiya rəsmisi deyir ki, veloparkların yaradılmasında daha çox mehmanxanalar maraq göstərir. Çünki ölkəmizin turizm potensialı daha da genişlənir. Bu isə öz növbəsində turist axınına gətirib çıxarır ki, hansı ki velosiped gəzintilərini aktuallaşdırır. Əcnəbi vətəndaşların isə böyük əksəriyyəti biz bilirik. Onlar daha çox ya piyada ya da ki velosipedlə gəzməyə daha çox üstünlük verirlər. Amma onlar da hardasa, bax bu məsələ kifayət qədər narahat edən məsələdir ki, Azərbaycanda velosiped yolları yoxdur. Qeyd edək ki, ekoloji təmiz nəqliyyat növü kimi velosipedi təşviq etmək məqsədi ilə həyata keçirilən İdeya Velosiped Dayanacağı layihəsi çərçivəsində artıq Bakının Port Baku kompleksinin qarşısında, Dövlət Bayrağı meydanı, həmçinin İçəri şəhərin ərazilərində və digər nöqtələrdə velodayanacaqlar quraşdırılıb.